Qarlı Şaxtalı yaz səhəri. Əskərlərimizin xidmət etdiyi ön xəttə doğru hərəkət edirik. Yollar qarlı buzlu, ərazi dağlıq və çətin keçilən relyefə malik olsa da, bu maneələr bizi yolumuzdan döndərmir. Nəhayət ön xəttdəki mövqelərimizin birinə gəlib çatırıq. Əskərlərimiz növbə dəyişir. Silah əllərində vətənin keşiyinə tələsir igidlərimiz. Azərbaycan-Ermənistan dövlət sərhəddinin təxminən dəniz səviyyəsindən 2300 metr hündürlükdə yerləşən postlarından birindəyik. Burada əskərlər hər an düşmənin təxribatına hazır vəziyyətdə dayanıb. Soyuq, isti fərq etməz. Düşmənlə üz-üzə dayanan əskərlərimiz öz vəzifələrini çox yaxşı dərk edir. Əli silahın tətiyində, gözü düşmən üzərində olan əskərlərimizin əhval-ruhiyyəsinə söz ola bilməz. Döyüş hazırlığı isə hər zamanki kimi yüksək səviyyədədir. Hal-hazırda növbədəyəm, müşahidələr aparılır, heç bir problem zadı yoxdur. Hər şey nəzarət altındadır. Müşahidə məntəqəsində müşahidə aparırıq. Çox gözəl, çox yaxşı. Ruhiyyəmiz də çox yaxşıdır. Narahat olmasınlar, ayıq-sağıq növbə aparırıq. Vətən keşiyində dron bilərsər kimi qururluyuq. Sağ olsun dövlətimiz, Ali Baş Komandanımız çox sağ olsun hər bir şərait yaradıb. Hər bir şəraitimiz var, heç bir çətinliyimiz yoxdur. Hər şey öz qaydasında, öz yolunda gedir. Əskərlərimiz asudə vaxtlarını da səmərəli keçirir. Dağlı ərazidə olmasına baxmayaraq, burada müasir texnoloji avadanlıqlarla təchiz edilən yüksək şərait yaradılıb. Xidmət müddət boyunca asudə vaxtımız olur. Bu asudə vaxtımızı müxtəlif stolsda oyunlar oynamaqla, müxtəlif bədii kitablar oxumaqla keçiririk. Təbii ki, bu bədii kitabları oxuyarkən biz mütaliə edirik, biz fikir mübadiləsi aparırıq öz əskər yoldaşlarımızla və stolsda oyunlar oynayarkən təbii ki, vaxtımız çox maraqlı keçir və bu bizim xidməti olan marağımızı daha da artırır. Asudə vaxtdan sonra əskərlər yenidən silahlarını əllərinə alaraq posta növbədə duran yoldaşlarını əvəz edirlər. Dağ Qartalının yuva saldığı bu məkanları özünə məskən seçən əskərlərimiz düşmənə göz açmağa belə imkan vermədən onları daim nəzarət altında saxlamaqla vətən torpaqlarının keşiyini çəkirlər. Elgiz Nəbili, Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, Ramin Mehdi, İTV Xəbər, Gədəbək.